Elçin Quliyev dekabr ayında müdafiə naziri gəlmək istəyir. Elçin Quliyev əvvəllər də müdafiə naziri olmaq istədi. Elçin Quliyev. Deməli, Elçin Quliyev 2013-cü ildə, 13-cü ildə müdafiə naziri olmaq istəyən zaman hətta iş hazır idi, yiyişmək də verirdi. Yiyişmək verəndə Kemaleddin sesiyasını yazdırdı. Elçin Quliyev orada quşladı. Və Kemaleddin o sesiyasını İlham Əliyevə verdi. O sesiyasında Elçin Quliyev deyib ki, müdafiə naziri oluram. Bütün hallarda mənim aqsaqqalım İlham Əliyev yox, mənim aqsaqqalım Ramiz Mehdiyevdir. Ona görə Elçin Quliyev olanmadı. İkinci dəfə 13-cü ildə olanmayan Elçin Quliyev 21-ci ildə müdafiə naziri olmaq istədi. Onda da 3 hadisəyə görə olanmadı. 1. Bizim pilotlar Rusiyanın gözünə girdi. Qəzəbinə tuş gəldi. Pilotlarımız. Pilotları öldürmək üçün bir helikopterə yığdılar. 21-ci ildə və Su-34 təyyarəsi dənizin üzərindən idarə olunan raketdən vurdu və helikopterimizi 14 pilotu öldürdü. Bunların ölməsinin, öldürülməsinin bir səbəbi də deyəcəz və axı Müdafiə Nazirliyinin pilotları da var. Axı, niyə sərhəd qoşunu öldürsün? Ona görə sərhəd qoşunun pilotlarını öldürdü ki, Elçin Quliyev Müdafiə Naziri olanmasın. İlham Əliyev hə demişdi. Bəzi Rusiyanın qurumları da hə demişdi. Amma bir hadisə olmalıydı ki, yox, bu boyda hadisədən sonra sən müdafiə nazirim ola bilərsən. 50 milyon vermişdi köpüyü onu. Bu pilotlar öldü, ondan sonra Elçin Quliyev olanmadı. Daha sonra dəyərli vətənlərim, Azərbaycan ordusunu Nəcməddin Sadıqov idarə edir. Ordumuzun bütün vəzifəli şəxslərini, ordumuzda olan bütün hadisələri, hər şeyi Nəcməddin Sadıqov Rusiya ilə razılaşır. Rusiya Nəcməddinlə razılaşır. Elçin Quliyev müdafiə naziri olacağı təqdirdə 50 milyon yenə də pul verəcək Nəcməddin Sadıqova. Hər ayda o hər ayda 14-15 milyon manat verəcək. Təkcə nazirlikdə silinir avtomobil və hərbi texnikanın təmiri üçün, təkcə təmiri üçün 7-8 milyon manat silinir müdafiə nazirliyində. Və bu silinən pullarla da Nəcməddinin pulunu verə biləcək. Mehribana yal taxlanmaq üçün burada ikinci əsas qüvvə də Mehribandır ki, Mehribanın da dabrosunu almaq lazımdır. Mehribana yal taxlanmaq üçün DSX rəisi Elçin Quliyev bilirsiniz, eyni zamanda Atçılıq Federasiyasının rəisidir. Atçılıq Federasiyası, at yarışları zat. Şərəfsiz binamuz Fəxriyə Xələfovanın mamışını yalayan əclaf Mübariz İbrahimova, Məmməd Əmin Rəsulzadə kimi Nuru Paşaya, nə bilim Polat Həşimova, Raqufa at yarışları bu şəhidlərimizə xitabən keçirmək əvəzinə eyni zamanda xalası oğlu, eyni zamanda ən yaxın adamı, birisi ən yaxın iki adam var. Altay Əzanov idi, bir də ölən Mahir Muradov, Konstitusiya Məhkəməsinə hakimi. Bacı qardaş kimi olan Mahir Muradov, Mahir Muradov adına yarış keçirir. Mehriban həyatda ən istədiyi adam Mahir Muradov. Götə girməyə bax, DSX rəisinin. Götə girməyinə bax. Mahir Muradov kimdir? O şeyimin başıdır. Ölüb bu, görünür ruhuna geyindirim. Mahir Muradov Konstitusiya Məhkəməsinə hakim olubdur. Ən uğraş adam olubdur. Bir, ikinci. Mahir Muradov, yalandan dedilər, xərçək xəstəsindən ölübdür. Xəstəliyindən. Caban getdi axı biraz. Xərçək xəstəliyindən ölüb. Yalan deyirlər. Bütün harda valikə çıxan yaraşıqlı qızlar var idi. Baxmırdı, yoxlatdırmırdı həkimə. Hamısının hamısını yalayırdı. Ona görə adam spit xəstəliyi tutdu. Spit xəstəliyindən öldü. Onun hələ saxladığı sahibə Qafarovanı saxlayırdı. Milli Məclisin spikeri. Hələ saxladığı spikerə bulaşdırdığı xəstəliyi hələ canından çıxardamayıb sahibə. Fikir ver, Elçin Quliyev müdafiə naziri gəlmək istəyir. Nəcməddinlə işi pişirib pula bağlayıb, Nəcməddin Rusiyanın razılığı alınıbdır. Mehribanın da razılığı almaq üçün at yarışı keçirir, it yarışı keçirir. Bir xoruz da döyüşdür Mehribanın şərəfinə. Yaramaz köpək oğlu, Fəxriyə Xələfovanın mamışını yalayan, aybaşı olanda mamışını yalayan alçaq.
Pişik boyda boy var. 12 santimetrelik batinkan tabanına bakın onun. Xüsusi titrir o. Boyu uzun görünsün diye. Göt oğlu götün. Heç bir oğlanlarda döyüşdə olmadı. Neyse. Değerli vətənlərim, değerli soydaşlarım. Uzun sözün qısası. Adəti üzrə deyirəm ki, qurgen deyilən bir yaramaz var, alçaq var, şərəfsiz var. 4 milyon funt sterlinglik onun əmlakı var. Onun evlərini İstanbul'a getdiyini, orada ev aldığını, yaxda da video hamınız görmüşsünüz. Aynalarınca qırdılar, devlet pulunu verdi. Milyon neçə yüz min. Milyon 200 neçə min. Və deyəli vətəm o milyonçudan başqa bir milyonçu da var orada. Teymur, Aba TV rəhbəri. Firmalar var, binalar tikir, nə bilim, məmurların pulunu fırlayır. Gürcü vətəndaşlıq, Gürcüstanda pox yemir, gəlib burnu soxur bizim işimizə. Bu enerjiyle, bu ağıldan, bu intellektual səviyyəyle, bu yaramaz köpək, alçaq oğlu, alçaq hardaydı. Eləcə də Osman qızı, Osman qızı, Osman qızı, şərəfsiz, alçaq, cındır, çaqqal, Osman qızı. Dedesi de saray tulası olubdu, özü de saray tulasıdır. Bir bacısı oğlu icra başçısı, bir bacısı oğlu Qarabağın kurantoru, tikinti magnatı, bir bacısı nə bilim şey dekan, mekan. Hadi mən imtina edeyim mənimkilər. Və mənimki de imtina edeyim, səncərdə maxey qoymadılar. Mentin edeyim deyilsin. Ağzına bak ağzına, burnuna bak burnuna. Əli Əliyevin 8 illik sevgilisi, Əli Əliyevin 8 illik arvadı. Vidadi İskəndərli yaxşı deyib də belli. Cəbhətçilər, belli bak, cəbhətçilər Vidadi İskəndərlini mənim üstümə hürdürdülər. Vidadi İskəndərli səndən yanıqlıydı, səni şey eləmək istəyirdi. Bakıdan deyirdi, mənə şəxsən deyib Vidadi, Allah rəhmət eləsin. Mən də söyledim, olsun ki. Ha, Vidadi deyib, Bakıdan deyib ki, mən onu deyib ki, şey eləyirdim, şey eləmək istəyirdim deyib. Prost imkan vermirdilər. O vaxt Ramiz Mehdiyə vermişdi, Əli Əliyevə, İlham Əliyevin göstərişən ofis Nəsiminin qaba yuxarısında. Neysə, görüşmə yeri oraydı. Qurban başına yığıb özü kimi oğraşları. Hani validə ana deyirsə şəhid anasıdır. Hə, budur şəhid ana. Nə o uğraşın biridir, qancığın biridir o. Qurban zam okuna aşağı edir, oradan validə çıxır. Nə daxili balistikadan danışsan validə çıxır. Oradan danışsan var. Qurbanla yal alır da. Biri var İlham qurbanla alır yalı. İlham, daha doğrusu tərsinə dedim. Qurban Məmmədov yalı, it yalını İlham hökumətdən alır, klanlardan alır. Eləcə də Osman qızı, eləcə də Aba TV. Bu validə kimi sürsüklülər də qurbandan alır da. Qurban gecə və danışadan dedin, nə qədər dedin, mən validan yedim, mən baxıram dedin. Deməli, deyələm ədələrim, deyəli, validana demədi, validə xanıma dedi, mən baxıram, mən pul göndərirəm, mən dinçə vəqəm dedi, göndərmişəm pul. Uzun sözün qısası, onlara yalandan çıxardır, belə səhvə qoyur, belə səhvə qoyur yalandan. Bəs parlament təsdiq olundu, nə bilim nə olundu, yalancının var yoxuna, yalancının atasına lənət, nə təsdiq olundu parlament, siz də poxsunuz, siz aranın kütüklərisiniz, siz, siz arvadınıza çaldırsın sizin Azərbaycan xalqı, sizi doğanın qarnı cırılsın elə, nə danışırsınız siz təsdiq oldu, kim təsdiq elədi, niyə aladırsınız bu xalqı? O da qərar kimi şey qoyurlar, yazıblar da plan da şey nədir, parlamentin proqramı, planı. Ondan məndə 4 dənə deyil, ikisi də bir şeydədir, Zəki bəydədir, 2 nüsxədə. Gürcüstanda bir nüsxə, özümdə də bir nüsxə. Müllükü kimi lazım? Sən Fransa təsdiqləyəcək ya, hası Turalı təsdiqləyəcək Fransa, ha? Osturduğunla gəyirdiyini bilmirə, Tural kim də? Yəni, Londonda pul almışdı, buzladılar, dedilər, gedi orada, dədəsini çağırdılar, gəl bura, dədəsini çağırdılar, gəl bura, Ağdamlı, Ağdamlı, gəl bura. Ağdamlı, gəl bura. Və dedilər ki, da, budur, bax, Qubadı bəyin əməllərinə bax, oğlunla bax, pul məsələlərinə bax, bu cinayət üçün göndərib, minərik, dedilər. Təzədən biz nə deyəcəyik onunla oturduracaq, biz hansı havan çalacaq onunla oynayacaq.
Bu arada düşünmesinler ha, bu bir internette bir tane programı bilende, bir tane programı bilende, yani şey, daha doğrusu bir parolu bilende, köhne parolu. Onunla değişmiş parol tapmak olur. Ama iki tane parol değişende tapmak olmur. Fikirleşmesinler ki kimlerse kimse satacak. Satacak. Yani köhne hamının köhne şehrini bilende teze şehri tapmak olur da. Vidadinin 16 nəfər evinə gəlibdi. 16 nəfərin 3 il bundan qabaqdan hər şey piçə-piçə yoxlanılır. Birdən fikirləşərlər başqa şeylər, ha, satqınlıqsa, inan Allaha divara dırmaşdıraram. O zaman mən burdakı polis, hər mənim yerimi bilirmiş kimi davranıram. Hər an hər yerdən çıxa bilirmişlər kimi hazır oluram əlim tətikdədir olsa mənim. Mən hazır vəziyyətdəyim. Sağ olsun, biraz da kömək olasıdır, biraz da müəyyən şeyler var, onu alasıyam. Neyse, hala buranın içinde abırısı Tural Sadıqlı da, abırısı Tural Sadıqlı da. O da var cırıq. Əli Əliyev 8 il altından çıxartmayıb Osman kızını. Ama TV rəhbəri yaramaz. Kişi kimi söz verdi. Söz, öz İlqar Hacıyev. Yenə dedim, o gədəd, o söz verib, o gədədir. Gədəd oldu. Ay uğraşlar, peyserler, onları izleyenler. Ay atasını tanımayanlar. Ay cındırlar, ay valik balaları. Sen kurban seven, ananın ağzına verim seni. Ay kurbanı seven, Turalı izleyen, ne bileyim Osman kızını izleyen, Aba TV'ni izleyen, ananı başını emizdirsin Azerbaycan halkı. Siyasi məhbuslar, bugün gürbette olan kişiler emizdirsin ananı başını. Ha oğraş oğlu oğraş. Ha cırıq balası. Çıx mənə Osman kızının 2 milyon yarım əmlakının hesabatını ver. Qurbanın ta peyç kaldıracağım, pul göndərin. Axeyin yaradacağım, pul göndərin. Nə bilim, lapatka baltayla inqilab eləyəcəm, pul göndərin. Sonra nə deyir də? Tərtər hadisələrini beynəlxalq məhkəməyə aparacağım, pul göndərin. 10 milyonlarla pul yıxdı. Ona bir çıx görün, cavab ver görüm, qəhbə balası. Qəhbə balası. Aba TV'nin rəhbəri Gürcistana da gelib gəlir, heç siyasi də deyil, o uğraş, oturum dalmayıb siyasi. Gedin Aba TV'nin rəhbəri milyonlarla bina tikir, firmaları var. Uğraş göt oğlu göt, mənim niyə yoxdur? Gedirlər Gürcistana, gedirlər Qurgen o şeyə, nə Türkiyəyə, Osman kızının nəsli kökü hamısı vəzifədə, biri batısı ol, icra başçısı, o birisi Qarabağın kuratoru, nazir belə icazı almasa daşı daşı üstüne koymur. Göt oğlu göt. Afrikalı Senegallının mıxından əmələ gələn. Cırıq qandondan əmələ gələn. Çıx mənə bunların cavabını ver. Bu şəhərdən o şəhərə gedə bilmirəm. Hansı uğraş siyasi fəal, hansı uğraş burada blogger Türkiyəyə gedə bilər, Gürcistana gedə bilər. Ha? Niyə bə Qurgen gedirdi, Tura gedir, o birisi gedir, bu birisi gedir. milyonları olan adamda müxalifət olar ha? Niyə bax Qurgeni vuran yoxdur? Niyə oğlunu vuran yoxdur? Niyə Osman kızını vuran yoxdur? Ha? Özü vurdurmasa kimsə vura bilmir ona. Ha? Niyə Aba TV'ni vuran yoxdur? Ha rəhbərin? Ha? Sənin ananın başının ağzına Qurban Məmmədovun daş şaxları olsun. Ana başının ağzına olsun. Onu izleyen sənin ana başının ağzına olsun. Biri var qabağına çıxa indi. Hapsa bir epizoddur, ben nifrətdən baxasan, nifrətdən, hapsa bir epizoddur. Bir de var ki, sevə-sevə izləyəsən. Qurbanı o Osman kızını, onları sevə-sevə izləyən, ananın başının ağzına versin sənin qurban. Bu o, Teymur var ya, Teymur o Gürcünün, onun daşşaqları olsun ana başının ağzına. Oğraş oğlu oğraş, çıx mənim efirimdə cavab ver görüm də, qəhbə balası. Çıx mənim dediklerimi açıqlama ver, üzr istəməsən köpək oğluyam, çıx açıqlama ver də. Ona göre deyirəm ha, Qurban, Osman kızı, Aba TV, onların yanında Turaldı, Muraldı kim olur olsun, onları izleyenler, ananızın ağzına verim, başınızın ağzına verim, sizin arvad uşağınızı çaldırım, bütün Azerbaycan xalqı, İlham Əliyevdən narazı olanlar, İlham Əliyevdən kim narazıdırsa onun daş, əsbabı daş şaxlarınla girsin ana başının ağzına. Ölümün coruna girsin mıxı. De get göt oğlu göt. Get. Qəhbə balası qəhbə.
Bu Vidadi, Vidadi deyirəm. Qabildir, o bir bloggerlər var da. Məsələn deyək, Orxan təzə-təzə hər gün yayım eləyir. Elşad var orada, Qənimət, Natiq, Facebook. Hansısa bir xəbər olanda, hansısa bir, kimsə osturub indiyə kimi özündən Amerika kəşf eləməyib ki, hansısa bir xəbər olanda, hamısını biz çatdırırıq da, qadınları, biz çatdırırıq. Ay, ay ölümün coruna geyindirim sənin, ay ananın ağzına verim sənin. Məni başa düşməyən göt oğlu göt. Ana, qəhbə balası, hamıdan qabaq xəbəri verən mən deyiləm mi? Ha? Bir dənə kanalımda pul yox deyə, bir dənə kanalımda. Bir dənə kanalım kimsə deyənməz ki, kimsə deyənməz ki, Qabilin hansısa kanalı pul gətirir. Hansında reklam var? Heç birində. Cəmi cümə burada 4-5 dəfə pul istəmişəm. Özüm üçün ha, 7 ildə 4 ya 5 dəfə pul. Bir dəfə 800 yığıldı, bir dəfə 1100 yığıldı. Bu dəfə biraz çox yığıldı. Məhkəmənin birini yola verdim demək olar ki. 1500-1600 yığıldı bu dəfə. Yəni, onu da mən hamısının hesabatını vermişəm, verirəm. Hansı o boyda pul yığıb 10 milyonlarla. Bazarlarda hamı çəkdən belə dəftərlə yığdırdı. Mən Almanya'da məhkəmə verdi, erməniləri üstümə saldı, qurgen. Ha? Sənin nə tərbiyəsər adamsan, sən? İlham Əliyev birlikdə prezident, ona görə söylürsən, götə girirsən, birlikdə mehribana görə. Deyirəm, qurbana baxmağa görə, qurbanı sevməyə görə sən ananı başını qayırıram, hə? Sən bir başa peyzər atırsan. Beş dənə dostunun yanında bağırsan, sonra deyəcəklər, Qabil söymüşdür. Sən nə peyzər adamsan, hə? Parlament eləmi? Parlament yaradıblar eləmi? O gün çıxdılar hamısı dedi təsdiq olub eləmi? Kim təsdiq elədi onu? Hansı ölkə təsdiq elədi? Bir ölkə adı çəkdilərmi? Ha? Çəkdilərmi? Kimsə təsdiq eləyə bilərmi? Adama deməzlər, mən gicdallah. Parlament demək ölkənin ikinci hökumətini təsdiq eləmək deməkdir. Hanı Qənimət? Hanı Arif Şahmarlı? Hanı Emin? Hamı Leyla Yunus? Ha? Hanı Əfqan Muxtarı, hanı Qabili, o bizi bloggerlər var, əcdaha kimi, canavarlar, hanı? Natiq Adilov hanı, o bizi hanı, bu bizi hanı, deməzlər mi? Bircə dənə orada kütü yada deyim mənə, onu kimsə tanıyır. Bak, bircə dənə Avropada bir dənə deputat belə salam verir, tanıyır, bircə dənə adam deyin də mən. Hanı Mirzəli deyəcəklər? Mirzəli hanı deyəcəklər? Qardaş, o duraq söhbət deyil. Bu da həmi xalq cəbhəsinə bizə mani olmaq üçündür. Həmi də bu söhbət biraz daha pul yığmaq üçündür. Bu bloggerləri kölgədə qoymaq üçündür. Dəyərli vətənlər, bu qədər peysərə vurmayın. Qurbana kim pul göndəribsə, inan Allaha onun nəslini dombaldacam ha. Bax, qurbana kim, öz ilini də demişəm ama 21-ci ildən bəri. O 21-ci ilə, bəzən 19 deyirəm Əli Kərlin mitingi, amma 21-ci ildən bəri Qurgenə pul göndərənin, inan Allaha ailəlikcə donbaldacam, o ailəlikcə sürgün eləyəcəm Azərbaycanın. Elə bilməyin burada durub necə deyəm, fil doktorluq eləyirik. Bax, bu Qurgendir, bu yar-yaramazlar, bunlar fil doktorudurlar. Bunlar fil doktoru kimi bir şeylərdir. Bunların başını buraxın. Bunlar ancaq Əli Kərimliyə qarşı yaradılmışdır. Bu arada, mən fil doktoru deyiləm, mənim mason deyirsiniz, oradadır Qabil. İlluminati deyirsiniz, oradadır Qabil. Qlobal güclər deyirsiniz, Qabilin gözü qulağı oradadır. Britaniya, kral deyirsiniz, Qabil oradadır. Anglo-Sakson deyir siz oradadır. Hə, mən deyirəm sizə. Burada da durub o quyruq bulayanlar Qurgenin yanında ona buna baxıb ağırlığınızı şey eləmin. Qabil dedi mi? Qabil dedi mi ki 8 aya Əli Kərimli gəlir? Düz mən demişəm ki may ayına qədər ilham geçsə mən öz namizədimi hamıdan öndə çəkəcəm. Özümü olacam prezident. Siz də mən səsləyir. Mən may ayının 22-si. Bakı vaxtdan 23-30-a qədər qoymuşam, vaxt İlhamın son vaxtını qoymuşam. Həmcə bir önümü görən bir igid kimi deyək də. Ancaq və lakin,
Qabil nətər oğlanda ki? Ay Qarabağ Bayer Münih'ten Azərbaycanda oynayanda nə dedim? Şotu buradan mən demədim. 3-2 idi də səhv eləmirəmsə. Burada Almanya'da oynayanda da şotu dediğim kimi də olmadım. Ay bir dənə oğul çıxardığında belə bir proqnoz verən. Ay qardaş, İlham Əliyevin 93%-dən prezident olacağını mən bir həftə qabaq demədim mi? Yəni yalancı 93%. Sonra 93 çıxartdılar. Deyirlər, Qabil bir həftədir bağırır 93 olacaq. Təzdən saldılar 92 nəbli neçiyə. 68-dən toplayan, dedim bu il dedim Putin 78 toplayacaq. Mən deyən olmadım. Yəni yalan 78 rəqəmini qoyacaq. Mən deyən olmadım. Ay mən elə beləm adamam. Putin saxta səs toplayacaq. Özdə nə qədər faiz çox. Əvvəlkilərdən. Əzbər. İlham Əliyev həmçin. Əzbər deyirəm onu mən. Baş da kişi. Mən başımı aparata saldılar. Dedilər ey neçə milyon milyard insanın içində yeganə başdır bu. Əlavə nələrsə var mənim başımda. Sənətlər buradadır. Yalan danışmıram valla. Blogerlərdən də bəziləri görüb. Mən yalan söz demərəm. Mən nələr dedim? Təsdiqini tapdı. Əli Kərimin ölümünə dəstəkləyim. 8 ay vaxt ərzində hökuməti götürəcək. Mayda olmasa da iyunda götürəcək o hökuməti. Maya qədər olmasa da iyunda götürəcək. Mən nəsə bilməsəm demərəm. Dabro verilibdir. Ən üstü, qaç. Bir də Vidadi bəy mənlə spor edir, mən ora çağırdı, topla. Vidadi dedim. Ala bax bura. Çağıran adam belə çağırır adamı. Qardaş, mən elə belə adam deyiləm. Mən elə belə adam deyiləm, Almanya məni qorumaq üçün o qədər ayda pul ayırır. Qardaşlar, mən bilirəm nə deyiləm ağzından çıxanı. Mən elə belə adam deyiləm, mənim üstümə killer göndərəndə bir sözü Avropa Şurasından məlumat gəlir ki, və yaxud başqa yerdən hansısa FBI-dan məlumat gəlir. Kəsək xarici xidmət orqanlarına ki, Qabili öldürmək üçün adamlar çıxdı. Nə bilim, nə oldu, nə vardı. Ona görə burada deyirəm də siz mənəm də, açıq deyir də. Qarabağda Münihin oynadığını mən demədim mi burada? Şeyden oynadı ne değil ha? Qabil nətər ha? Sən demişdin 3-2 olacaq ha? 2-0 da ha? Uduzur. Dedim ha gözdə. Gördünüz mü ne oldu? Değerli metalerim.